Gürcüstanın Xarici İşlər Naziri David Zalkalyani ölkəsinin Ermənistanın mina xəritələrini Azərbaycana qaytarması prosesində bundan sonra da vasitəçilik etməyə hazır olduğunu bildirib. David Zalkalyani bu barədə Real TV-yə eksklüziv müsahibə verib. Prime Minister Georgia was personally engaged in this process together with our Gürcüstanın baş naziri şəxsən özü Amerikalı tərəfdaşlarla birlikdə bu prosesdə iştirak edirdi. Biz davam etməyə, gələcəkdə də prosesin asanlaşdırılmasında qurucu rol oynamağa hazırıq. Tiflisi özümüzün də iştirakı ilə Azərbaycan və Ermənistan arasında dialoq yeri və platforması kimi təqdim edə bilərik. Platformada təkcə bu məsələ deyil, eyni zamanda misal üçün iqtisadiyyat, mədəniyyət, insanlar arasında təmas və digər müxtəlif sahələrdə əməkdaşlığın genişləndirilməsi məsələləri müzakirə oluna bilər. Çünki bu Cənubi Qafqazın üç ölkəsi, Gürcüstan, Azərbaycan və Ermənistanın öz gələcək müqəddəratını müəyyən etməsi baxımından çox əhəmiyyətlidir. Öz gələcəyimiz barədə özümüz qərar verməliyik. Regionda gərginliyi yatırmaq üçün bir-birimizlə danışmalıyıq. Qeyd edək ki, Gürcüstan Ağdamdakı minaların xəritəsinin qaytarılmasında da vasitəçi rol oynayıb.